Türkiye Suriye sərhəddində Kobani'nin bir adımlığında çekilişdən dönən müxbirimiz Pərviz Sultan Soy xəbərçinin qonağıdır. Pərviz, orada baş verənləri biz ekran vasitəsilə gördük, siz çatdırdıq. Amma istəyirdik hadisə yerindən gələn bir müxbir olaraq. Nə baş verir ki, Türkiye addım atanda da tənqid olunur, atmayanda da? Orada həqiqətən bir çox şeylər baş verir və Türkiye o kadar ehtiyatlı hareketler etmeye çalışır ki, siyasi gelişler etmeye çalışır ki, çünkü artık Türkiye'nin 2 ilde devam ettirdiği çözüm süreci meselesi var ki bu da Kürtlerden tabii ki sıx barışığın elan olunmasıdır. Ama Kürtlerin esas isteği ve Türk silahlı kuvvetlerine Kürtler çok inanır diye onlar istediler ki Kobani'ye məhz Türkiye silahlı kuvvetleri müdaxil eləsin ve Kobani'ni IŞİD'den temizlesin. Ona göre ki Kürtler için Kobani o kadar önemlidir ki hatta yaşadıkları bu Gaziantep, Diyarbakır, Mardin kimi Kobani'ni de elə Türkiye arazisi kimi görürler. Yani bu Türkiye Kürtleri yoksa Suriye Kürtleri? Suriye Kürtleri ve Türkiye'nin de bəzi bu PKK yönümlü Kürtlerinden söhbət gedir. Yani normalde Şanlıurfa'da veya diğer yerlerde yaşayan Kürtlerden söhbət getmir. Ama onların esas isteği məhz Kobani'ye ikinci paytaxt kimi baktıkları için yani əsil adı ilə aynen araba onlar için önemlidir ki Türkiye məhz Kobani'ni IŞİD'den təmizləsin. Pərviz, müharibə şəraitində işləmək asan məsələ deyil. Siz də çox riskli günlər yaşadınız cəbhə xəttində. Müşahidələriniz nədən ibarət oldu? Əslində, Qənirə, siz o bölgəni çox yaxşı bilirsiniz və siz də o Suriye torpaqlarında qarış-qarış olmuşsunuz. Biz gedəndə IŞİD kimi terrorçu bir qruplaşma bu cür bombardıman etmirdi. Təbii ki, orada çalışmaq çətin və təhlükəli idi. Amma xəbərçinin, belə deyim ki, ideal olması təbii ki, sıfır nöqtələrinə qədər biz oraya aparırdı və orada ən önəmli də bizim üçün təhlükə o idi ki, məhz PYD düşüncəli, orada Kürtlər bizim ətrafımızdaydı. Onlar təbii ki, bizim ağzımızdan çıxdığımız cümləyə görə bizimlə münasibət bağlayırlar. Və onlar çox, belə deyim, aqressiyalı şəkildə bizə qarşı münasibət göstərirdilər. Niyə görə? Biraz bizə düz Azərbaycandan gəlmişik deyə biraz daha çox normal münasibət var idi. Amma məsələn, Türk mediasına qarşı inanılmaz dərəcədə aqressiya var idi. Niyə? Türkiyə Kürt PYD-lərinə kömək eləmir deyə. Kobani'den atılan silahlar həm də Türkiye tərəfinə düşürdü. Siz ön cəbhədə çalışırdınız. Risklər olmamaq üçün sizə bir təlim keçən hərbiçi var idi mi? Yani, Türkiye məhz media quruluşlarına, məhz baş nazirlik tərəfindən paylanılan məhz kasklar və ümumiyyətlə qoruyucu geyimlərdə görürüz. Paylanmışdı. Düzdür, Türk silahlı qüvvələri bizi haradasa qoruyurdu və bizə təxmini yerlər göstərmişdilər. Bu ərazilərdən keçmək olmaz. Və təbii ki, biz xəbərin qaynarlığı üçün, amma o ərazilərdən də təbii ki, sıfır nöqtələrinə qədər gedirdik. Biz de onu soruşmaq istəyirdim ki, region əhalisinin reaksiyası, Suriyadan gələn insanlar Türkiyənin sosial yükünü artırdılar. Oradakı əhalinin durumunu necə anladınız? Açığım deyim ki, həmin Suriyadan gələn Kürtlər və Yezidi Kürtlər əlavə olaraq da bunların bəziləri Türkiyəyə çox isti münasibətləri var. Niyə? Çünki onların hər şeylərini təşkil ediblər. Biz özümüz gözümüzlə görmüşük ki, 15 minə yaxın ailələrə onlar çox yaxşı şəkildə şərait yaradılar, hətta kinozallarına qədər. Lakin bəzi Kürtlərin isə onlara qarşı münasibəti heç də yaxşı deyil. Niyə? Əvvəl gələndə onlar böyük bir valyut ilə gəlmişlər. Türklər üçün bu şirin görsənirdi əhali üçün. Onlar pullarını xərcləyəndən sonra artıq məcburi köçkün vəziyyətinə düşdülər. Yəni artıq sosial yük artır Türkiyə üçün. Təşəkkür edirəm Pərviz. Yenidən hadisə rayonuna necə deyirlər, cəbhə xəttinə qayıdacaqsınız, sizə möhkəm iradə və yaxşı xəbərçilik arzulayıram.